Dostlar, yeni metro stansiyalar buradan başlayacaq. Mən sizə artıq ənənəyə çevrilən bir rubrika və buraxılışlar çəkirəm ki, Bakı metrosunda inkişaf planları nədir, yeni metro stansiyalar necə tikiləcək, harada tikiləcək. Son 2 il ərzində mən sizə bunu çəkirəm, göstərirəm və gəldim bura metroya sizə növbəti planlar haqqında danışım və bu buraxılış olduqca maraqlı olacaq. Çünki bugün biz heç vaxt görmədiyiniz yerləri sizə göstərəcəm. Nəinki YouTube-da, ümumiyyətlə düşünürəm ki, heç bir televiziya kanalları bunları göstərməyib, mən sizə bunlar hamısını göstərəcəm. Bax, indi olduğum tikinti ərazisi. Ona görə biz burada təhlükəsizlik qaydalarını da mütləq nəzərə almalıyıq. Biz dəbilqəmizi geyinirik, biz jiletimizi geyinirik. Siz də öz televizorlara, kompüterlərə, telefonlara yaxın əl üçün çox maraqlı bir buraxılış olacaq və indidən sizdən çox xahiş edirəm ki, bax bu video əgər sizə maraqlı gələcəksə bir dənə like qoyun, kanala mütləq abunə olun. Çünki son aylar ərzində mən fikir verirəm ki, videolara çoxlu baxış sayı gəlir, amma abunəçi sayı böyümür. Başa düşürəm, siz deyərsiniz ki, zaten abunəsiz də bunu izləyə bilərəm, amma həqiqətən bu mənə bir siqnal olacaq ki, həqiqətən videolar maraqlıdır, kanal böyüyür və yeni kontentin çəkilməsi üçün bir stimul olaraq mənə sadəcə kanala abunə olmağınız kifayət olur. Və belə videolar sizə həqiqətən maraqlı olursa, bizim işimizə dəstək göstərmək istəyirsinizsə, motivasiya vermək istəyirsinizsə, bizə maddi dəstək də göstərə bilərsiniz. Bizim Patron platformamızda, Kofel platformamızda, bax, ekranda gördüyünüz keçidlərdə daxil olaraq dəstək göndərə bilərsiniz və bu kanalla əməkdaşlıq göstərmək istəyirsinizsə, ekranda gördüyünüz bax bu e-maildə mənə yaza bilərsiniz. Sizinlə bu haqda da söhbət eləyərik. Həqiqətən kanal çox məşhurdur, çox öz sahəsində populyardır. Düşünürəm ki, sizə də bax bu əməkdaşlıq maraqlı olacaq. Biz uzatmada başlayırıq. Gedək baxaq Bakı metrosundan başqa hansı xəbərlər var. Yaxın ələşin biz başlayırıq. Çəkilişi Dərnəgüldə tikilən yeni depodan başladım. Bu depo, yəni sadə dildə desək qaraj, qatarların gecə vaxtı saxlanılması və servis edilməsi üçün nəzərdə tutulub. Göründüyü kimi olduqca böyük bir tikinti ərazisidir. Əsas məqsəd isə odur ki, metropolitenin yaşıl xətti qırmızıdan tam ayrılandan sonra onun da öz deposu olsun. Birinci mərhələ ilə də böyük bir ərazidə işin aparılmasını tələb eləmir. Gördüyünüz bu sahədən cəmi 7 dənə qanov hazır olmalıdır. Qanov, yəni qatarların təmiri, baxışı, qulluğu. Qaraj belə deyək. Qaraj, ay sağ olun. Və yaxud da ki, avtomobillərdə boks dediyiniz bir sahə kimi bir yerdir. 27 qanov olmalıdır burada. Onlardan 7-si birinci mərhələdə lazım olacaq və bu səbəbdən hal-hazırda aparılan işlər onun tamamlanması üzərində. Gördüyünüz kimi kanalları tam hazırdır, reysləri çəkilib, yəni yerin üstündə lazım olan bütün işlər görülüb, üzərinin bağlanması xüsusi konstruksiya ilə bağlanacaq. Bu ilə də bu ərazidə işlər bitəcək və artıq yollara baxacaq. Burada avtomobil tuneli də tikiləcək, metro tuneli də tikiləcək. Birinci yol açılacaq, sonra tunel açılacaq. Necə olacaq bunların hamısı? Deməli, hər iki layihə dövlət proqramına uyğun həyata keçirilir. Bu səbəbdən avtomobil yollarının depo ərazisindən keçən hissəsi, yəni həm piyada, həm də avtomobil tuneli açıq üsulla qazılmalıdır. Bu səbəbdən də depo ərazisində ilk növbədə onlara şərait yaradılıb ki, depo ərazisində olan işlərini başa çatdırsınlar. Yaz aylarında bu işlər tam başa çatacaq və daha sonra artıq metropoliteni deponun bir ərazisini digər ərazisi ilə əlaqələndirmək və xətləri ayırmağa başlamaq üçün şərait yaranacaq. İndi siz deyirsiniz, yeni reyslər bunlar olacaqdır. Bu yeni reyslər biraz paslanmış kimi görsənir. O təmizlənəcək yoxsa? Təbii ki, hər birisinin normativ tələbləri var, ona uyğun olacaq. Reyslər yenidir, hətta gördüyünüz kimi nişanı da var. Adi insan kimi, vaqonlarımız kimi hər birisinin öz pasportu olur, xüsusi tarixçəsi olur, kitabçası olur. Bu, bütün məlumatlar onun daxilində olur. Bu, alınmamışdan əvvəlcə təbii ki, istehsal prosesi, yük götürməsi, istehsal şəraiti hər birisi öyrənilir. Ona əmin olunduqdan sonra reyslər alınır. Təbii ki, gördüyünüz mənzərə açıq hava şəraitində olduğu üçün belədir, amma təbii ki, quraşdırma dövründən sonra onun digər işləri hər birisi görüləcək. Dostlar, və metronun yeni 11-ci stansiyası məhz burada olacaq, burada pavilyon olacaq. İndi siz təxmini süni zəka ilə bunu görə biləcəksiniz. Necə olacaq və burada yeraltı eskalatorlar olacaq, yerin altına gedən və buradan piyada keçidi ilə çıxa biləcəksiniz. Və buna bir bonus stansiya kimi deyilir, çünki dövlət proqramında 10 yeni stansiya nəzərdə tutulub. Lakin əlavə olaraq hər deponun da öz stansiyası olur və bu stansiya məhz burada olacaq. Ümumiyyətlə, sən bu sahəni çoxdan araşdırırsan, mənə maraqlıdır, bir metro stansiyanın tikintisi neçəyə başa gəlir? Ümumiyyətlə, metro stansiyasının tikilisinin qiymətini hesablamaq üçün onun layihəsinə baxmaq lazımdır. Onun yerləşdiyi yerdən, coğrafiyasından, oradakı qruntun vəziyyətindən, stansiyanın tipindən, növündən və yəni dərinliyindən,
açıq üsulla tikilməsinə, qapalı üsulla. Bunlar hamısı təsir elədiyi faktor, təsir edən bir faktor olduğu üçün tam bir rəqəm demək olmur. Amma ortalama demək olar ki, hardasa 100 milyon dollarla danışsaq, 100 milyonla məsəl üçün 200 milyon dollar arası ortalama dünyada başa gəlir. Təbii ki, məsəl üçün Madrid metrosunda olub ki, böyük miqyasda tikinti işləri aparılıb 90-cı illərdə və bir stansiyanın xərci hardasa 100 milyon dollara başa gəlib və ucuz Madrid metrosunda bəli nail ola biliblər ucuz nəticələrə. Eyni zamanda məsəl üçün New York metrosunda hardasa elə stansiyalar olub ki, 1 milyard dollara yaxınlaşıb onların xərci. Təbii ki, burada xəttlərin, yəni bu reyslərin hamısı nəzərə almaq var. Bəli, 1 kilometr metronun tikintisi də, yəni stansiyanın daxilindəyik də belə deyək belə. Yəni ortalama olaraq qəbul olunur ki, dünyada hardasa 100-150 milyon dollar arası qəbul eləmək olar, yəni 1 kilometrin tikintisi. Dostlar, və oradan portaldan daxil olduq və bu tunel, bu reyslər sizi Azadlıq metrosuna aparacaq. Bax, belə şəraitdə heç vaxt canlı şəkildə görməmişəm, amma imkan var, sizə də göstərirəm. Və dostlar, bura metro tunelidir. Gördüyünüz kimi darısqal, qaranlıq olan bir yerdir. Yalnız metronun hərəkəti üçün burada nəzərdə tutulub qatarları üçün. Amma hərdən görürsünüz ki, burada metronun bax bu hissəsində biraz genişləndirmə var və burada gələcəkdə nə olacaq? Burada gələcəkdə velosiped duracaqlar olacaq. Buradan velosipedləri götürüb, məsəl üçün qatarınız tuneldə dayandısa, məhz buradan velosipeddən stansiyanın sonuna qədər hərəkət edə biləcəksiniz. Təbii ki, bu bir zarafatdır dostlar. Amma əslində burada sadəcə tikinti prosesində burada bəzi tunellərin diametrləri falanları dəyişir və ona görə burada belə bir boşluq ərazilər yaranır. Metro tikmək ümumiyyətlə maraqlı sahədir, yoxsa? Bəli, maraqlı sahədir. Yəni yeni tikintilərə baxırsınız, reyslər qoyulur. Yəni biraz çətin iş olsa da, yəni maraqlı və daha məsuliyyət tələb edən bir işdir. Və nə qədər vaxt aparır məsəl üçün 1 kilometr metro tikmək? 1 kilometr metro tikmək, misal üçün burada rahat 6 ay qədər vaxt aparır, 1 il 6 ay qədər vaxt aparır. 6 ay qədər vaxt aparır. Bəli, çünki dediyim qədər məsuliyyətlidir. Yəni bir dəfə üzərindən getmirsən, bir neçə dəfə üzərindən gedərək tam yoxlanışda, yəni tam məsuliyyətli şəkildə işləyirsiniz. Dostlar, indi olduğumuz ərazi isə B4 stansiyasının tikinti ərazisidir. Niyə B4? Yəni bu kod adıdır, həm də B Bənövşəy deməkdir. Yəni Bənövşəy xəttinin 4-cü stansiyası. Hələ ki rəsmi olaraq buna ad verilməyib. İndi bu haqda da Bəxtər müəllimdən soruşaraq hər hansı bir qərar var yoxsa yox. Keçən ay mən press konfransda da iştirak elədim dövlət proqramının icrasına dair və qeyd eləmişəm ki, bu stansiya bu il açılacaq. Yəni təxminən olaraq sentyabrda gözlənilir. Yəqin ki, bu il ərzində də indi biraz Bəxtər müəllimdən detalları soruşarıq və təbii ki, indi olduğumuz tikinti ərazisi abadlaşdırılacaq və burada yaxşı bir ictimai məkan yaratmaq mümkün olacaq. İndi süni intellektdə bu necə olacaq, ekranda görəcəksiniz. Və dostlar, B4 stansiyanın girişlərin biri buradan olacaq. Deməli, burada çox güman ki, bəli, bura eskalator üçün yerdir. Və gedirik Bakının bu il açılan yeni stansiyasına daxildən baxaq. İndidən like qoymağı da unutmayın. Məncə ən maraqlı kadrlar indidən başlayacaq. Və metronun bütün yeni stansiyalarda olduğu kimi lift olacaq və bu liftin şaxtasıdır. Və dostlar, bura isə artıq platformadır. Bir neçə eskalator dəyişəndən sonra burada təxliyə məsələsidir. Yeni standartlara görə eskalatorlar birbaşa olaraq gələ bilmir. Fikir verin. Orada artıq biz tuneli görürük. Bu stansiya nə vaxt açılacaq dəqiq olaraq? Bu stansiya 2026-cı ilin sonuna qədər açılacaq. Bu stansiyanın adına dair bir qərar var yoxsa yox? Bu Bakı metropolitenin səlahiyyətində olmadığı üçün hələlik bu barədə danışmaq çox tezdir. Biz bilmədiyimiz hansı məqamlar var ki, bu stansiyanı məsəl üçün digərləri ilə Sovet dövründə tikilənlərdən fərqlənəcək? Funksional olaraq tam fərqlənir. Hətta inşaat üsuluna görə də fərqlənir. Qrundda divar üsulu ilə inşa olunub. Yəni siz burada qatar yolunu görürsüz. Bu stansiya tikilməmişdən əvvəl bu qatar yolu artıq inşa olunmuşdu. Yəni tunel qazma maşını artıq buranı keçmişdi. Stansiya yuxarıdan aşağı olmaqla mərhələ-mərhələ qazılıb. 32 metr dərinliyində olduğu üçün layihə üzrə 4 səviyyə verilib. Müxtəlif səviyyə, ən yuxarı səviyyəsi sərnişinlərin qəbul olunması səviyyəsidir. Daha sonraki texniki səviyyələr, keçid səviyyəsi və nəhayət platforma səviyyəsi və platformadan altda da bir səviyyəmiz var. Orada qrund suları və digər texniki sahələrdir. 32 metr deməli bu dərin stansiya sayılır. Dərin stansiyalardan biri hesab olunur. Bəs digər 10 stansiya nə vaxt açılacaq? Yəni bizim cəmi 4 ilimiz var ki, 10 yeni stansiya açacaq. Çatdıracağıq mı? Təbii ki, çatdıracaq. Dövlət proqramında nəzərə alınıbsa, deməli bunun əvvəlki görülən işlərin hər birisi buna uyğun hesablanıb.
Təbii ki, prosedur belə olacaq. Bənövşəyi xətt üzrə 6 stansiya tikilməlidir. Yaşıl xətt üzrə 4 stansiya tikilməlidir. Hər xətt üzrə ayrıca tender elan olunacaq. Bu işin ən vacib, ən ağır mərhələsi trasların bəlli olması, layihələrin hazırlanması, bir sözlə stansiyaların demək olar ki, nəzəri olaraq biz maket kimi deyə bilərik, belə görməyimizdir. Bunlar tam hazır olmaq üzrədir artıq. Bu il ərzində tender keçiriləcək. Hər bir xətt üzrə tenderin qalibinə texniki şərtlər təqdim olunacaq və müqavilə bağlandıqdan sonra bu gün müasir texnologiyaları nəzərə alsaq, Bakının ağır hidrogeoloji şəraitində belə bu stansiyaların inşası mümkündür. Yəni bunun maliyyə dayanıqlığı falan hamısı nəzərə alınır. Maliyyə dayanıqlığı hər hansı bir risklər ola bilər də, nə bilim, manatın devalvasiyası, digər məsələlər, yəni bunlar hamısı bilmirəm, biz bundan təbii ki, qabaqcadan belə şeyləri bilirəm. Təbii ki, mən maraqlıdır. Yəni hər hansı bir faktor var ki, bir dənə ona görə bir də gördün ki, ümumiyyətlə dünyada heç nə sığortalanmış deyil. Yəni belə götürsək, istənilən inşaat işi olmasın, digər bir tədbirimizi də başlayarkən, yəni hər hansı bir təhlükələr, risklər mövcuddur. Təbii ki, bu risklərin hər birisi nəzərə alınır və ən vacib məsələlər odur ki, tender keçiriləcək və müqavilə imzalanarkən kompleks olaraq hər bir məsələ burada nəzərə alınacaq və buna uyğun olaraq da inşaatçılar tədbirlərini görməlidir, metropoliten öz tədbirini görəcək. Dünyada mümkün olmayan heç bir şey yoxdur. Hətta Sovet dövründə biz kesson üsulu ilə bir kosmos uçmağa qədər bərabər bir xüsusi məkanlara daxil olmaqla, qazma üsulundan danışırdıqsa, bugün Bakı metrosunda da inşaatda da görürük ki, artıq texnologiya o qədər inkişaf edib ki, hər bir məsələnin çarəsi var. hətta B4 stansiyasından buradan Heydər Əliyev kompleksinə çıxa biləcəksiniz, idman kompleksinə çıxa biləcəksiniz. Orada artıq işlər gedir. Düzdür, bu daim həmin stansiyanın açılışı ilə bir yerdə olmayacaq, belə dedilər. Amma oradan birbaşa bu stansiyadan orada keçid edə biləcəksiniz. Artıq təməlini belə deyim qoyublar. Siz bilirsiniz ki, məsəl üçün Bakının məşhur stansiyalar, gözəl stansiyalar, məsəl üçün Elmlər Akademiyası olsun, Nizami metro stansiyası olsun, onlar Sovet dövründə Mikhail Hüseynov tərəfindən, yəni tanınmış memar tərəfindən inşa olunub. Bizdə indiki müasir dövrdə stansiyaların görünüşündə memarlıq müsabiqələri elan etmək mümkündürmü? Fərqli bir memarları cəlb etmək mümkündürmü, yoxsa yox? Təbii ki, mümkündür və bu istiqamətdə işlər aparılacaq da. Buna qədər də olan stansiyalarımızda görmüsünüz bu nümunələri. Avtovağzal stansiyası olsun, Memar Əcəmi olsun, 8 noyabr stansiyalarında da konsept olaraq hər birisinə bir fərqli yanaşmalar var. Məsələn, Memar Əcəmi stansiyasının üzərində pavilyon da var. Avtovağzal stansiyasının isə artıq yerləşmə yerinə görə sadəcə olaraq avtovağzal kompleksinə çıxış istiqaməti, travalatorlar ilk dəfə orada istifadə olunub. Amma bu stansiyalarda da mütləq şəkildə memarlıq üslubuna xüsusi diqqət yetiriləcək. Çünki Bakı metropoliteni Bakının həm də memarlıq incisidir və bu mənada şəhərin ən gözəl xüsusiyyətlərini özündə daşımaqla Azərbaycanın zəngin milli memarlıq üslubunu da özündə daşımalıdır. Bizdə stansiyalar tikintisi başlanılır, yeri seçilir, tikilməyə başlanılır, lakin adı son anda qərar verilir adına. Adı bilinmir stansiyanın nə olacaq və bu da stansiyanın dizaynının adına uyğun olmamasına gətirib çıxara bilir. Çünki stansiya tikilir, bəzək işlər görülür, quraşdırılır, lakin son anda adı bilinir ki, bu olacaq. Görürük ki, stansiyanın adı ilə bağlı heç bir görüntü olaraq stansiyada bir şey yoxdur, bir mozaika və yaxud da bir şey yoxdur. Düzdür, bu önəmli bir hal sayılmır. Çünki əsas sərnişinlərə nədir? Stansiyanın praktiki olaraq istifadəyə uyğunluğudur. Qatarların vaxtda gəlib gəlməsi bu şeylər maraqlandırır. Dünyanın bir çox ölkələrində baxsaq görürük ki, orada boz divarlar edirlər, beton şəklində heç bir dizaynına fikir vermirlər, sadə kafelərlə vururlar, belə minimalistik dizaynlar edirlər. Yəni bu halları nəzərə alaraq yaxşı olardı ki, bizdə stansiyaların adları artıq layihə dövründə, məsəl üçün indi biz baxırıq ki, stansiyaların adları xəttlərə görə də Y hərfi ilə başlayan yaşıl xəttin stansiyaları B hərfi ilə B4, kod B5, B6, onların adları qabaqcadan bilinsəydi, təbii ki, bu adı da Nazirlər Kabineti təyin edir. Yəni başdan bilinsəydi və stansiyanın dizaynında müsabiqələr keçirməklə təbii ki, yəni açıq müsabiqələr keçirilsin. Ölkəmizdə çox güclü, yaxşı memarlar var, dizaynerlər var və beynəlxalq ola bilər, fərqi yoxdur. Bu tender şəklində keçirilsə və onlar ictimai təqdim olunsa daha yaxşı olardı deyə düşünürəm. Vlogun növbəti süjetini çəkmək üçün isə 28 may metro stansiyasına üst tutduq. Xətlərin ayrılmasına dair əsas işlər məhz burada görülür. Xətlər ayrılandan sonra Həzi Aslanov içəri şəhər qırmızı xətt olaraq qalacaq, Xətai Dərnəgül isə müstəqil yaşıl xətt olacaq. Vağzal meydanında gördüyünüz bu iri tikinti işləri bu məqsədi daşıyır. İndi orada yuxarıdan ki şaxta qazılır, bax həmin şaxta bax buranın tikintisi üçün nəzərdə tutulub, bax fikir verin. Bura Cəfər Cabbarlı stansiyasıdır və buradan qatarlar Nizamiyə qədər gedəcək.
Bəxtə mənim üçün bir gün biraz sürpriz oldu ki, mən burada gözləyirdim ki, burada o böyük maşın olur, Bravoy maşın olur, yəni bunu qazan maşındır. Siz bax gələdiniz ki, burada nəsə başqa metoddan istifadə olunurdu. Yəni qısa olaraq buradan tunel necə qazılır və buradan Nizamiyə qədər buradan gedə biləcəyik də? Təbii ki. Deməli, hal-hazırda olduğumuz yol Cəfər Cabbarlı stansiyasının Nizami stansiyasına birləşdirəcək yolun bir hissəsidir. Yəni qatarlar bax buradan gələrək üzü Nizami istiqamətinə gedəcək. Qeyd etdiyiniz iki fərqli inşaat metodu üsullardır. Qeyd etdiyiniz tunel qazma maşınları uzun məsafələrdə müxtəlif bir neçə stansiyanı qazmaq üçün istifadə olunur. Burada isə biz qısa 200 metrlik bir tuneldən söhbət edirik. Lakin geologiyası ağır olduğu üçün özünüz də ərazidə qurun sularını görürsünüz. Bu gün ən təhlükəsiz üsullardan biri olan Yeni Avstriya metodu ilə qazılacaq bura və hal-hazırda gördüyünüz hissəsi yanaşma tuneldir. Bir hissəsi qazılıb, artıq bundan sonraki hissədə işlərin davam etdirilməsi üçün Dərnəgül elektrik deposu tam hazır olmalıdır. O qeyd etdiyimiz xəttlərin ayrılması layihəsi də məhz bundan sonra başlayacaq. Burada işlərin neçə faizi bitirilib? Burada artıq müəyyən məsafə getmişik. Konkret tunelin özünə qədər, qazma işlərini başlayana qədər hardasa 10-15% bu ərazilərə düşür və o işlərdə gördüyünüz kimi artıq başa çatdırılıb. Yeni Avstriya metodunun üsulu təhlükəsizliyi o mənada təmin edir ki, əvvəlcə gücləndirmə verilir ki, hər hansı bir uçma hadisəsi baş verməsin. Ondan sonra müxtəlif istiqamətlərdə məhlullar vurulur. Gücləndirmə tam olduqdan sonra qazma üsulu ilə aparılır və daha sonra digər təhlükəsizlik tədbirləri və tunelin hazırlıq işləri görülür. Baxın dostlar, bunu hamısı sizə göstərmək üçün palcığa girdik. Ayaqlarımız pis günə düşdü. Amma həqiqətən tarixi bir hissənin, tarixi tikintisinin canlı şahidi oluruq. Siz də bizimlə bir yerdə. Bura Cəfər Cabbarlı stansiyasıdır və burada artıq görürsünüz, lövhə də yapışdırıblar ki, xətlərin ayrılmasına hazırlaşırıq və Cəfər Cabbarlıdan metro gələcək və düz buradan Nizamiyə qədər hərəkət edə biləcəksiniz. Və bundan çox az vaxt qaldı. Təxmini bir ildən sonra buradan da qatarlar hərəkət eləyəcək. Biz artıq yeni nəsil qatar alacağıq. Çindənmi, Avropadanmı? Yəni buna dair hansı planlar var? Yəni bizim yeni qatarlarımız hansıları olacaq? Yəqin ki, mediadan da son dövrlərdə izləmişsiniz. Bakı metropolitenin keçirdiyi görüşlər Stadlerdə var, Şkodada var, Çin şirkətləri də var. Ümumiyyətlə, texniki şərtlər hazır olduğundan artıq tender elan olunacaq. İstənilən vaqon istehsalçısı bu prosesə qoşula bilər. O cümlədən də Bakı metropolitenin ənənəvi tərəfdaşı olan Rusiya şirkəti də. Burada hər hansısa bir problem Bakı metropoliteni ilə bağlı olmayacaq. Artıq həmin tenderində elan olunan texniki şərtlərə həmin tərəflərin uyğun olması və tələblərə əməl etməsi. Qalib tərəflə də mütləq şəkildə müqavilə imzalanacaq və 300 ədəd vaqon alınacaq. Amma bu o demək deyil ki, köhnə qatarları dərhal xəttdən çıxaracaq. Təbii ki, hər bir vaqonun özünün istismar müddəti var. O istismar müddəti boyunca o vaqonlar qalmalıdır. Elan edilmiş 300 vaqonda qarşıdakı dövrdə birinci istismardan çıxarılacaq vaqonlar üçündür. İkincisi də artıq yeni stansiyalarımız inşa olunduqca tələbat da artacaq və həmin tələbatı ödəmək üçün olacaq. Bəs nə vaxt bilinəcək tenderin qalibi kimi? İnşallah 2026-cı il ərzində bütün bu işlərin görülməsi nəzərdə tutulub. Ən yeni nəsil qatarlar olacaq, yəni 4-cü nəsil qatarlar olacaq. Bu qatarlar sərnişinlərimizi maraqlandıran mikroiqlim nəzarəti sistemi ilə ən optimal şəkildə təmin olunmuş qatarlar olacaq. Təbii ki, metropoliteni qatarların təhlükəsizliyi də maraqlandırır. Bu da vacib element olacaq və bizim əsas tələblərimizdən biri də odur ki, sadəcə olaraq vaqonun qiyməti deyil, onun istismar dövründəki baxışı, qulluğu, təmiri proseslərinin hər birisi elə bir tənzimlənməlidir ki, Bakı metropoliteninə sonraki dövrlərdə bu baha başa gəlməsin. Yəni sərnişin olaraq əgər baxarsaq, sərnişinə çox da fərq yoxdur, hansı ölkə istehsal edir, hansı modifikasiyada və yaxud necədir. Əsas nə lazım sərnişinə? İçində kondisioner olsun, qatar səssiz olsun, müasir olsun, yəni rahat olsun. Sərnişin baxımından yəni çox bir fərq yoxdur. Yeniliklərə baxmayaraq mən fikir verdim ki, metroda vahid dizayn kod yoxdur. Yəni qatarın məsəl üçün bu rəqəmlərin sarı olması, fərqli şriftlə olması, girişlərdə olan yazıların fərqli şriftlə olması, naviqasiyası başqa cür olması, bunu vahid bir standarta gətirmək və bəlkə də ümumiyyətlə bütün Bakı üzrə vahid standarta gətirmək mümkündürmü? Bakı metrosunda bu məsələ mümkün olacaq. Çünki artıq bu ilə bağlı strategiya hazırlanıb.
bütün məsələlərdə naviqasiyası, qeyd etdiyiniz istiqamət göstəriciləri, ümumiyyətlə metropolitenin ərazisində görə biləcəyiniz hər bir şey, şriftin ölçüsü, rəngi, digər formatlarda uzunluğu və digər məsələlərin hər birisi xüsusi yer alacaq və gördüyünüz kimi qatarın gəlmə vaxtını artıq tətbiq etməyə başlamışıq. Demək olar ki, bütün stansiyalarda tam tətbiq olunacaq. Yəni mən başa düşdüyüm qədər, yəni bütün dizaynlar yenidən işlənəcək, düzdürmü? Bəli, tamamilə yenidən işlənəcək. Metronun girişindən tutmuş, ta stansiyalara qədər çıxdığınız bütün istiqamətlər boyunca göz öyrəşməyi dediyimiz bir anlayış da var. Gözünüz vahid bir sistemə öyrəşəcək və bu sizin üçün də eyni zamanda istiqaməti tapmağa, hərəkət etdiyiniz mənzilləri rahat müəyyən etməyə şərait yaradacaq. Təbii ki, rəng çalarlarına xüsusi diqqət yetiriləcək, şriftlərə xüsusi diqqət yetiriləcək. Əlçatanlığın ən vacib prinsiplərindən biri də məhz bu nöqtədir. Qatarların rəngi dəyişəcək, yoxsa elə çəhrayı olaraq qalacaq? Təbii ki, bu məsələ də o dediyim strategiyanın tərkib hissəsində kompleks olaraq baxılacaq. Yəni dünyada özünüz də diqqət etmişsinizsə, müxtəlif nümunələr, variantlar var, hətta xəttlər üzrə dəyişən variantlar da var. Bakı metropolitenində hər xəttdə öz rəngi. Hə, bu Moskvada var deyəsən. Moskvada da var, dünyanın bir neçə metropolitenində də var. Bakı metropolitenində də bu stilistika olacaq təbii ki. Mediada və KİV-də həmçinin suallar yaranır, şərhlər yazılır ki, bəs Yeni Günəşli, Bayıl, Yasamal, Yeni Yasamal bu ərazilərə nə vaxtsa metro gələcək, yoxsa yox? Bu metronun fərqli istiqamətləridir, yəni xəttlərimiz üzrə. Məsələn, Yeni Günəşli dediyiniz istiqamət dairəvi xəttimizə, yaşıl xəttin üzərinə düşür. Bayıl dediyiniz əslində bizim sarı xəttimizin üzərinə düşür. Yeni Yasamal mavi xəttimizin üzərinə düşür. Bu səbəbdən də qarşıdakı dövrdə artıq şəhərin məskunlaşması, 2025-30-cu illər planı şəhər mərkəzinin yükünü azaltmalıdır, nəqliyyat yükünü, mobillik planlarının həyata keçməsini təmin etməlidir. Ondan sonraki dövrlər isə artıq periferiyaya doğru, yəni ətraf ərazilərə, kənd və qəsəbələrə doğru inkişafı müəyyən etməlidir. İstənilən halda bugünkü gündən görünən odur ki, dairəvi xətt megapolisə çevrilən Bakı metropoliteni üçün lazımlı bir məsələdir. Çünki bütün böyük şəhərlərə diqqət etsəniz, bəzilərində hətta ikinci, üçüncü dairəvi xəttlərdən də danışılır. Amma təbii ki, Yeni Yasamal və digərlərinin hər birisi də diqqət mərkəzində saxlanılır. Özümüzü kiminlə müqayisə edə bilərik? Metro inkişafında, metronun genişləndirilməsində, tikintisində. Şəxsən mənim fikrimdir, biz özümüzü təbii ki, ən yaxşılarla can atmalıyıq ki, ən yaxşılar kimi olaq, ən yaxşı metrolar kimi olaq dünyada. Lakin bəzən bizdə insanlar məsəl üçün Moskva metrosunu, İstanbul metrosunu, London, New York metrosunu misal gətirir. Biraz ədalətsiz olan özümüzü müqayisə eləmək. Çünki həmin şəhərlərin həm əhalisi bizdən ölkəmiz qədər əhalisi var bəlkə də, həm onların tarixən daha öncə açılıb və onların maliyyə resursları, büdcələri, təkcə metroya ayrılan büdcələri qat-qat bizdəkindən çoxdur. Amma elə şəhərlər var ki, Bakı kimi oxşar əhalisi var, Bakıya oxşar əhalisi var və Bakıdan qat-qat sonra açılır orada metro və daha çox stansiyaları var. Misal üçün, Sofiya şəhərini götürə bilərik, Bolqarıstanın, Praqa şəhərini götürə bilərik, metrosunu Çexiyada. O şəhərlər həm ortaq tariximiz də var, səhv etmirəmsə, onlarla bir Sovet oxşar bir tarixlərimiz də var. Hətta qatar tərkiblərimiz də hətta oxşar olub bəzi onlarla. Yəni indi bildiyim qədərilə Sofiyada da Rusiyanın vaqonlarından istifadə olunur. Amma stansiya saylarına baxırsan, məsələn 98-də biri açılıb metrosu, qat-qat bizdən çoxdur. Digər də artıq 70-lərdən falan açılıb, bizdən sonra açılıb, amma 60-dan çox stansiyaları var bu metroların. Daşkənd, məsəl üçün, səhv eləmirəmsə, Daşkəndin bir 50-yə yaxın stansiyası var. Daşkənd deyəsən bizdən kiçikdir. Daşkənd bizdən sonra açılıb, Bakı orada əhali bizdən çoxdur və orada yerüstü metro tikiblər və estakadaların üzərində tikiblər. Yəni buna görə sürətli tikiblər. Məncə hər şəhər biraz fərqlidir. Məsələn, Bakıda yerüstü və estakada çox təsəvvür edədiyim bir yer yoxdur. Məhdud yerlər var ki, orada mənasızdır. Çünki qatar təkrar düşüb yerin altına girməli, təzədən çıxmalıdır. Ona görə oradakı kimi tam bəlkə də alınmaz bizdə eləmək. Yəni hər şəhərin fərqli bir relyefi, fərqli strukturu var. Dostlar, bugünlük bu qədər. Ümid edirəm ki, maraqlı oldu. Mən artıq 3-cü vloqda sizə metro haqqında danışdım və çalışdım hər zaman yeni bir məlumat sizə çatdırım və xüsusilə də bugünkü buraxılış, tikinti əraziləri, xəttlərin ayrılması, bax getdi, özümüz hamısına baxdıqca göstərdi, yeni depo və əgər bu videoda hər hansı bir sualınıza cavab tapa bilmədinizsə, çox güman ki, bundan əvvəlki videolarda mən artıq bunu qeyd eləmişəm. Yəni, həm 2025-ci ildə, həm 24-cü ildə çəkdiyimiz metro haqqında reportajlara mütləq baxın, keçidlər olacaq. Onlar da çox maraqlı alındı, onlarda da bir çox suallara cavab tapa bildik və bu vloqda da çalışdım yeni bir məlumat sizin üçün çatdırım. Əgər
maraqlı gəldisə mütləq bir like qoyun, bir kanala abunə olun ki, mən də bilim ki, belə mövzular sizə maraqlıdır və nəqliyyat haqqında daha çox videolar və vloqlar sizin üçün çəkim. Və təbii ki, bizim işimizə dəstək də göstərə bilərsiniz. Patron və Kofal platformasında bax bizə abunə olun və ən əsas məsələ odur ki, Patronda bizə qoşulan həm anonslardan xəbərdar olacaq, harda çəkilir, necə çəkilir, həm də həm bu video daxil olmaqla digər vloqların daha geniş versiyalarını izləyə biləcəklər. Çox maraqlı bir məqamlara toxunduq. Odur ki, indidən bizim communitimizə Patronda qoşula bilərsiniz. Mənlik isə bu qədər. Yeni vloqlarda görüşənədək. Hələlik.